Ermənistan Silahlı Qüvvələrinin bölmələri avqustun 26-sı saat 02:25-dən 03:40-adək fasilələrlə Basarkeçər rayonunun yuxarı zağalı yaşayış məntəqəsində yerləşən mövqələrindən Kəlbəcər rayonunun İstisu yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini atıcı silahlardan atəşə tutub. Qeyd olunub ki, cavab atəşi ilə qarşı tərəf susdurulub. Azərbaycan ordusunun şəxsiyyət arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.